Salam hörmətli qanad izləyicilərimiz. Bu gün mən Sumatsız Qəsəbəsində 6 nömrəli məktəbin yaxınında şəxsi tikili 2 mərtəbəli 6 otaqlı evimizi tanıtdıram. 1-ci növbədə 2-ci mərtəbəsindən mən sizə tanış edirəm və sonrasında 1-ci mərtəbəsini həyətini mən sizə tanış edəcəm. Sağda belə bir xidmanı balaca bir otağımız var. Uşaqlar üçün nəzarət tutmuş otağımız var. Evdə xırda-pareçdə təmizlik də edib ki, yəni alanadan həb təmiz evə girsən, onu da xatırladımsa. Bir otaq bax burda, ikinci otaq, üçüncü otaq və dördüncü otaq burdadır və aşağıda da birinci mərtəbədə yanan otağımız. Burası sanuzerimizdir. Bunların san sanuzerimiz məslan şində bax belə bir sanuzer. Dörd dövrəmi qoşa daşdan inşa olunub, onu da xatırladımsa. Burası yataq otağı olan biridir. Pəncərələrin qarşısını kəsən bir mane yoxdur. Hamısı pəncərədən qarısı açıqdır evdə uzun müddət yaşayış olur ondan sonra da ev yaşarsız olduğuna görə təmiz evin e, kapitanı remont olmuş demirlər ki yəni hər şeyinə təzəməl gəzdirilib kombi sistemli vəziyyətdədir. Burdan da evin lifasanın arası məsafəsi var. Onu xatırladım sizə. Burası yataq otağından biridir. Bax belə bir gözəl bir yataq otağıdır. Həm əşyalı, həm əşəzsatlı. E, qiymət çox sərfəli bir qiymət təklif edirsə. Onu xatırladım sizə. Burası ikinci mətbəxə şan 4-cü otağıdır. İki halada yaradı, onu xatırladımsa, bütün otaqlarda kombi sistem işlək vəziyyətdədir. Hörmətli kanal izləyicilərimiz. Qaplana kimi hamısı tam istəyib, təp-təmiz qapılar, təp-təmiz aboylar. Otağın evi tam yüksə səviyyədə e, remont olunub. Həmin bir də xatırım, yaşayışlı evdir. Burada koridorda da kombi sistemi var. İndi isə mən sizi 1-ci mərtəbəsindən tanış edəcəm. dördü də süpələçənlər də granitlə döşənib mənzərlərinə kimi qoyulacaq. Evimizin qiyməti xatırladım ki, 75.000 manatdır. Satışa çıxıb çıxı sürsüz ki, real alazaana endirim olacaq. Bura isə bizim birinci mərtəbəci sağda yəni bax belə bir qurmanı bir belə bir gözəl bir otağımız var. Yəni pərdovqa edə bilərsiz və ya da ki, iş otağı kimi edə bilərsiz. Kombi sistemlə kimi çəkilib burada hazı sərvidə saxlanılır. Bura isə evimizin qonaq otağı həm də son studiyadır. Onu qatırladım bizə. Ümumiyyətlə balaca otaq saymaqla bir yerdə 6 otaqdan ibarətdir. Belə bir gözəl bir evimizin mətbəxi mövcuddur burada. Bu gördüyünüz mətbəx mebelinin hamısı da qalacaq. Yəni əşyalar da yəni xatırladım ki, yəni də yəni alıcının öz istəyindən asılıdır. Yəni əşyaları saxlada bilərsiniz, çıxarda da bilər. Amma mənim əşyalar çoxusu qalacaq. 1-ci mərtəbədə də Sanitar qorxuğu mövcuddur burada. Onu göstərsəm isə düz birinci mərtəbədə sanitar qoşa bir skudmanıdır və həyətində əlavə olaraq moykadır, manqaldır, bular da tam var. İndi insa məsə həyətinə tanış edəcəm. Burda isə, si, isə aboylar vurulacaq, hazır vəziyyətdə vurulacaq. İndi səhətian əsasını mənə si, tanış edib. Burası isə evimizin həyətinin əsasıdır. Bura giriş qapısı hörmət qanadıdır. Burdan isə darvazıdır. Yəni rahatsına həyətinə maşın daxil olur. Həyəti tam ötünə kimi vurulub və təzədən ola bilsin, təzədən tamamdır olsun. Mərkəzi konsol tərəfindən kimi burda qoyulub, burada möküc əlavə olaraq e, kanan söhbet söhbət də qoyulub burada. Divarlar fərqli bir dizaynla işlənilib. Evimizin burdan da ağaz görək kimi üçün bax belə bir saxlanılır və burada bisetqasıdır. Bunu göstərdim sizə. Əl işləri də burada, va bisetqasında əl işləridir. Ustalar demə ola ki, tamamlama işlərinə az qalıb o, e, yaxın E, bir həftə ərzində maksimum evimiz tamamlanacaq. Burda siz gördüyünüz ki, moykasıdır, manqalisidir. Bax belə bir gözəl bir manqal nədidir. Evin sol tərəfinə də keçmək olar. Evimizin fasad görünüşünü, yəni alıcı öz zövqünə görə emosiyası rəngində dəyişə bilər. Burdan podval da mövcuddur burada. Onda göstərdim sizə. Burda kombisi işlək vəziyyətdədir, padvanddadır, evin sol tərəfinə də keçməy olur. Burdan da evimizin padvandlı mənzilə göstərdim ki, bax gördüyünüz kimi, yəni padvandlar kimi qup qurudur. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı bir də bənmə unutmayın. Yeni satışa çıxan evlər də birinci növbədə siz tanış olursunuz. İnşallah ev olmaq insanlar Allah təala belə gözəl evlər xüsmet etsin. Bir də xatırlayın, evimizin sənədləri tam qaydasındadır. Evin də torpağın tam bir keç sənədləri qaydasındadır. İpoteka ilə də əldə edə bilərsiniz. Əgər bank sizə pul ayırıbsa Evimizin qiyməti bir də xatırladım 75 min manatdır. Satışa çıxılıb sözsüzdir. Alacaqlarına endirim olacaq.